Maşallah baxın, yumyumuşaq, çox gözəl, pambıq kimi piroq bişirdim. İndi çevirəcəm, baxın, necə qəşəng çıxıb. Bəh, bəh, bəh. Əllərimə sağlıq, həqiqətən. Videomu bəyənməyi unutmayın, kanala abunə olmağı unutmayın. Bu arada qeyd edim ki, videolarım Instagram səhifəmdən də izləyə bilərsiniz. Üzərinə şəkər pudrası əlavə edirəm və bir də kakao əlavə edəcəm. Sonda kokos qırıntıları da əlavə edəcəm. Kakao əlavə edirəm üzərinə. Bəh, bəh, çox gözəl oldu həqiqətən. Ətri o qədər gözəldir ki. Piroqun yumşaqlığına baxın. Yum yumuşaq, yum yumuşaq, pambıq kimi piroq. Bax.